Salam hörmətli tamaşaçılar. Hər vaxtınız xeyirli olsun. Xocalı faciəsinin 30-cu il dönümünü qeyd edirik. Məs bu həqiqətlərə Xocalı şahidinin gözüylə baxacağı qonağımız Xocalı şahidi Mürvət Məmmədovdur. Mürvətəm, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Bir 30 il geriyə getmək istərdik. Sizin gözünüzlə, sizin xatirələrinizlə və mən əminəm ki, siz unutmamısınız o günləri. O zaman neçə yaşınız var idi? Təbii ki, unutmamışam. Həmin ki dövrdə mənim 14 yaşım var idi. Bəli. E, mən Erməni zülmünü ilk dəfə 1988-ci ildə Qərbi Azərbaycanın göçmə halından köçkün düşərkən yaşamışdım. Ordan köçkün düşüb biz Xocalı şəhərinə gəlib orada məskunlaşmışdıq, məcburi köçkün kimi. E, yenidən orada özümüzün üçün evəşli şərait düzəltmişdik, qurmuşduq. Orada da bizə düz oturmalıq imkan vermədilər. Orada da başladılar bizim biz üzünlərə təzədən qtartdılar. Pis öyrədilər, bəl. bəli. Həmin çək devirdə 92-ci ilin həmin fəzada qaldım. Çox uzun qərin danışmaq istəmirəm. B həmin çək devirdə Xocalı alınmamışdan 4-5 ay Xocalı blokada şəraitində idi. Xocalı hərbi tərəfdən giriş-çıxışı bağlanmışdılar. Bizim ərzağımız yox idi kommunalımız, heç bir qazımız, suyumuz, işığımız bulan, hamısı yox idi. Bunlara baxmayaraq Xocalılar heç bir kəs Xocalını tərk elənməmişdi. Uşağından böyüyünə kimi hər kəs Xocalıdadır. Xocalı təxminən 7-8 minləri ibarət olan kiçik bir şəhər idi. Xocalı aksiyadan gələn mərkəzdə düşlər məscullaşmışdı. Qərb Azərbaycandan gələnlərdən var idi və Xocalılar idi. Əlimiz yalın idi. Bu Sovet ordusunun 366-cı motatizə layın dəstəyi ilə Ermənlər Xocalıya girib dinsiz məhəllənin ov tutəklərinə kimi belə yığırdılar. Bu müharibədən əvvəl idi. Bəli, bəli, bəli onların əlindən insanlarımıza xəsarət yetirirdilər. Cürbə-cür iş, işgəncələrə başladılar. Bir əvvəl süngüdən başladılar, bıçaqdan başladılar, daşdaşmadan başladılar. Bu sorudan gəldi, çəkçidə çəkdi, cündeyə çəkdi. Bu 5 ay mühasirədə qaldığımız dövrdə, hər bir yolumuz işimiz bağlı oldu. Dövrdə hər gün demək olar ki, Xocalı müxtəlif tipli raketlərdən, qradlardan, alazanlardan, prenyotlardan ataşə tuturdular. Biz bunu Värdişalın alınmışdı. Buna baxmayaraq xocalar hamımız ümid eləyirdik ki, bu gün sabah əskər andı Nağdamın ara saçılar. Bizə ümidlər verdilər, xəyallar verdilər. Biz inanmırdıq ki, belə bir hadisə ilə, belə bir soyqırımdan da sağ çıxa bilərik. 23-ü, 23-dən 25-nə kimi Xocalda belə bir, bir saxitlik oldu bu bir. Bu saxitlik bir çox insanların içində bir az xof yaratdı ki, qardaş Birdən birə hər gün atırlar, hər gün bombardıman edirlər. Bu gün bir də saxici. Bunlar hazırlıq görürlərmiş bu Sovet ordusunun üç zaxnças motora. Onların texnikasını yüksəkliklərə qaldırıb orada yerlərini yerləri bəcizib mövqelərini tutulandırmışdı. Bizə belə bir divan tutdular. Saat 10-11-də iç birinci bir dənə nəsə böyük bir mərmi atdılar, topu nə idisə möhkəm. Onun dalınca başladılar alazandan atmağa, raketlərdən atmağa. Sonra tanklardan, premyotlardan atəşə tutdular. Həmin iki kimi Ə, mənim ə, iki qızdan böyük qardaşım 75-ci və 76-cı ildə təvəzlü iki qardaşım vəfat etdi. Digər xocalarla da bərabər yaxınlıqda olan postlardan mühafizə çəkirdi. Mühafizədə dururdu. Yalnız özünü müdafiə edə bilirdi. Onda texnikada yox idi. Texnika yokudu, ə, səfif, texnikamız Əl texnikamız yox idi. Əli yalnız indi xocalını müdafiə elirdi. Airport tərəfdən bizim milli qəhrəmanımız Əlif Haciyevin dəstəsi idi. Ondan sonra bu bisi tərəfdən ə, rəhmətli milli qəhrəmanımız Miqail Ölər adlı tovqun dəstəy yaratmışdı. Ər. 200 nəfər idi təxminən. Amma onun əl silahlı, hamsı silahı yox idi. 60-70 avtomatımız vardı. Növbəliklə ə, özümüzü mühafizə edirdik, özümüzü qoruyurduq. Postlara çıxırdıq. Dəhərə kim yatmırdı da gənclərimiz, cavanlarımız o tərəfə. Yerli polis dəstəsi idi. Bir də din cemaəti kimi növt fənği var, nəyi var, qoşəllə, təhlilə. Ondan özümüzü mühafizə edirdik, qoruyurduq. Nəhayət bu atışma sonuncu gündə olan atışma dayanmadı. Səhərə yaxın idi, məəmmətimlə qardaşlarım da posta idi. Bizim digər qonşularımız var idi. Onlar da Qərbi Azərbaycandan köçkün idi. Saraxalı idi, körpə uşaq Ra idi, Ravel idi, 3 yaşında qızın Atavan idi. Onlar da bizdədilər. Bir evdə yığılmışdıq. Hər gün belə olurdu. Səhər dayanırda, sakitləşirdi. Bu qardaşım gəldi ki, "Bəs ana, uşaqlar azad, qalın paltarlar geyin. Mən bir dənə gedim atam gəlincə." Bu yaxınlıqla erməni səsləri, "Ajo, abo, nəv, cülbə, cüradlar çağırladı." Desə, ermənlər daxil olub Xocalıya, daxil də də bütün evlər yanır. Hı -hı. Hazırlaşın biz də cəmaata gedək qoşdaq yeməkşələrə yərarasa bir tərəf gedək qoşdaq cəmaata. Bu anda o bizsiz söhbət qardaşımdan atam gəldi. Vidayadında vidaya bir qonşumuz var idi. O ayağından yaralanmışdı. Onu götürdülər, gəldilər evə, qan aparırdı. Evdə yaylıq götürdülər namın yaylığından. Bunun ayağını sıxdılar ki, qan aparmasın, ölməsin. Biz inanmırdıq ki, biz ağlımıza gəlməzdi. Yuxumuzda belə görə belə, belə bir şey xəyalımızda gəlməzdi ki, biz belə bir soyqırım yaşayacağıq. Biz saat 2 saatdan sonra, 10 dəqiqədən sonra Bizim Xocalda bəli bə xəstəxana tikilmişdi. Amma fəaliyyət göstərmirdi. Həkim bir qadamımız yox idi. Tibbi ləvazimatlarımız yox idi. Bir dənə moment həkim idi. Bütün xocalılara çanta çiyində bütün hər bir dərdimizə o dərman olurdu. Dedikcə xərastlar moment toxdu, gələr, yenə bunun bir şey eləyərdə. Bunun ayağının qanını, hələlik qanını kəsək, qan apar bölməsin səhər xəstəxanaya kimi. Yəni ki, həmişə gecələr atırdılar, səhər sakitləşirdi. Hı -hı. Birdən gözləmədiyimiz anda pəncərlərimiz hər bir tərəfdən atəşə tutuldu atamın qolundan yaraladılar. Atamın qolundan yaralandı. Bu vidad dağın avtomatı var idi, amma tarağı yox idi. Bir-bir patronları qoydular. Hamsını patronlar qutara ana qədər bir atamın qoş haləsindən qardaşlarım. Gücümüz bərabər deyil olmasa da, son qülləyə qədər bulara atdılar. Bular patronlarımızı qutardan sonra bular yavaş-yavaş yavaş yaxınlaşdılar qapıya. Biz gözləmədiyimiz anda ev ilçəsinə qumbara saldılar. Həmin çəvirdə mən atlıqlar alqım arasından ayağımdan yaralandım. Qonşumuz o saraxla ki, deyirəm, o dünyasını dəyişdi. 3 qucağında 3 yaşında körpə uşaq dünyasını dəyişdi. Onda bir neçə dəqiqə qapıda biz Azərbaycan dilində, rus dilində təslim olmağımızı, ya hələ qorxu gətirdilər, eynə də biz heç birisinə razı olmadıq. Qapını qırdılar, içəri daxil oldular böyük avtomatın dirədilər bizim künayımıza iki bəs əlimiz qonub onun önündə biz biz balacalar qapının ağzındaydık. Atan bir hərəsi bir tinlədə pəncərlərin qıraqlarından onlar ata çaçıdı. Özləri divarın kürəsindən vurmuşdular ki, pəncərədən gələn güllələr dəyməsin. Bunlar hamımızı tə, təbii ki, heç bir gücümüz yox idi, heç nəyimiz yox idi. Bunlar da hamsi əlində plomiyotlar, avtomatlar, hamsi qara dəriliz zəncirlər, Sovet ordusunun əskərləri, zabitləri, hamsi muzlu ermənlər. Bunlar ə, bizi hamımızı doldurdular bir otağa. Biri çıxdı bayıra, biri söyür, biri döyür, biri nəs muranbran ev eşyası axtarır. Bir girdiz, getdirsiz çölə, biri ardınca bir 4-5 dəqiqə çəkdi. Görürdü ki, bizim elə öz əldanımızdan banka götürübdür. Bankada gəb benzin götürüb gəlibdir. Bizi üstümüzə səfib bizi hamımızı evin içində doldur, evin içində yandırmaq istədilər diri-diri. Biz hamımız evin içində yandırmaq istədilər. Bunlar hamısı töklə benzinin üstümüzə həmin çola biz bilmədik ki, o, xanım ölübdü, körpə uşaq ölübdü. Bizim hamımız bir otaqdaydı. Benzin təçib yandırmaq istəyəndə çıxanda ki, öldürün bunları, yandırın. Bu körpə uşaq var idi, balaca qardaşım 3 yaşında idi. O uşaq qorxdu belə ki, məni Qurban oğlu öldürməyin. Həmin an da Ermənlər tərəfindən dəstək dəstək verən o Sovet ordusunun zabiti, kapitan rütbəli Əlat uşağı götürdü, dedi qalxın ayağa, anam yaylığın atdı ki, öldürməyin bu körpə uşağı, biz öldürəndən. Bunun nə günahı var? və zabit dedi ki ermənlərə bəs faşist də dərəsə mirdim lüdüm də knəbə şaysə çümətə tribyunak vinavat qoymadı biz öldürməyəsiz faşistlə din sakinlərinə bir neçə həftə bu çörpə alayını öldürəndə nədir sizin istəyiniz Bizə sevindikcə nə ya, yaxşı bu bizə kömək, kömək elədi. Bunu da şəxsi məqsəd oldu bayaq. Şəxsi marağı varmış ki, evdə olan qız azinət yəşəllərinin adına şirinlə tutsun, bizim ailəmizdən alsın. Amma orada özü etiraf elədi ki, o varan eləndir, həd də yadımda idi. Yadımda mən Xalifə Şirinət bir tərəf demişdi. Dedi məmr rütbəsi kapitanı idi. Özü dedi mən tağım komandanının bölük komandanı mən mavini yeməsən belə bir vəzifəsində demişdi. Dedi mən burada məcburiyyət qarşısında burdayam. Yani bizim komandanlığımız, rəhbərliyimiz, hamsı Erməni, Erməni pələstərləri, hamsı satdı biz məcburiyyət qarşısında bu əmr quluyuq. Amma mən söz verirəm ki, iç fürsət olsa, böyüklərə söz deməm amma ağ ağ şana atma deyici çörpələrdən köməklərəm ki, incə fürsət olsa, dəhşət nə isə deyil. qarşılığında köməklərəm. Bu qızı Zənnət yaşərlərimizi aldıqdan sonra ıı, özü çıxdı bayıra. Onun yanında olan ermənilər zəddlar bizi başladılar, başımızı, gözümüzü döyə-döyə bizi çıxardılar bayıra. Əmr edədilər ki, xanımla körpə uşağı da götürün. Deribildi, amma qaldıranda gördük ki, ölübtdi. Avtomatın qundanından vurdular, ağ xanımın qızıl dişlərini tökdülər, onu ciblərinə götüb yığdılar. Xanımın 3 yaşında uşağı Natavanın meynətullayanda onun həyat yoldaşı Pənahəmir gəlmiş bizə kömək etməyə, görüb ki, gecdir. Orda bayaq mən vurğuladım ki, Xocalda tikintilərdi, hər yerdə tikinti materialları vardı, daşların kubiklərin arasından çıxdı, atəşə tutdu. Orda Ermənlər tərəfindən döyüşən bir qara dərli zəncir yaralandı, birdən Erməni yaralandı, bir qismi düşdü onundan sonra o birsələr də daha da başladılar biz işi daha şiddətli döyməyə. Bizi ölümcül vəziyyətdə hamımız döyüldülər, əzdilər, yığıldıla bir dənə köhnə təcrübəli maşınını ağlamla bizim aramızda çox yaxın idi. Biz elə bilirik ki, ə, əsgərən qalasından 1 kilometr məsafəmiz var. Biz bizim evimiz, bizim, bizim yaşadığımız yerib bizi götürüb gətirdilər Aşgəban rayon polis idarəsinin qarşısında gəldik ki, ordakı Aşgəban cəmati hamısı bütün qız, gəlin, körpə, hamısı o orada bizi gözləyib, mahnı qoyublar, oynayırlar, gülürlər. Əllərində daş, kəsək, lapatka, yol, dırmıq, nə bilim nə, biri bizə daş atır, biri qayatır, biri sür, biri təqqir eləyir, nə bilim biri tüfrür. Bir zulumla bir də bizə keçidlər içəri, o ruslar da ordaydı da. Hələ Ondan sonra içəri keçəndən sonra orada başlarda yenə seçi orada əsil başqa digər əsillər də var idi. Qızılzinə təşkilatımızın yanında yığandan sonra bu Sovet ordusunun azadları, zabiti, əsgərləri bunlar çıxıb gedirdilər, sonra tərif verdilər bizə ermənlərə. Ondan sonra Qara Günümüz daha da başladı. Səhərə yaxın bu meşədə cəmaatı aldadıblar. Cəmaət elə bil ki, aldadıblar ki, boşluq var. Bir yerdə boşluq saxlayıblar. Bu Qara Qaya deyilən tərəf istiqamətdə, bu Qalabaçaydan kəsəndə bir qism cəmaat oradan buraxıblar 5-3 nəfər. Cəmaatın heyilə qrupları o zaman da konfilyajlanıblar, gizləniblər. Cəmaat oradan keçəndə, kütlə keçəndə, cəmaat orada düzən cahlıqda şumulçunda hamsını qırıblar. Qalanlar da orada çayı keçər, təsəvvür edin ki, soyuq hava, sərt hava, həmin çi dövrdə də belə bir müsibət oldu ki, elə belə ki, hava bizə mesaj verirdi. Həmin o müsibətli havada soyuq suya düşəsən, onun üstündə qardaş, xaxta da yeriyəsən, bu heyecanları yaşayasan, böyründə əzizlərini öldürsünlər, özü də əsir götürsünlər, gəlsinlər. Bilmirsən hansı adzad özəsən, hansınadır. Yanımızda o qədər əsirlər var idi. Əsirlər səhərə yaxın lav çox alanda bunlar başladılar seçim eləməyə. Orda mənim o qardaşım dözmədi bizə verilən o işgəncələrdən, Erməni tələdi, Məhlet qardaşım. Ola dedi ki, bu şağın atası kimdir? Atam da orada qoluna yaralanmışdı, belə bir üçüncü yığılmışdı yerə can verirdi, ağrıırdı qolu, sallan, sallaq qalmışdı, sümbüy qırmışdı güllə. Bu anda dedi ki, dedilər ki, nə oldu o kişi nə oldu? O, o birisi qardaşımı da, atamı da üçün bizünü bizdən götürdülər, aradılar, götürdülər. Sonra bizi orada keçirdilər, başqa bir kameraya bölüdülər, kamera. Bax o kameraya girəndə mən bunu da sizə yadınıza salım ki, həmin şey bizdən əvvəl, ayın 17 fevralda Qaradağlı hadisəsi törətmişdirlər. Orada da belə bir soyqırım törətmişdirlər. Oradakı o canlı şahidlərdən biz mən orada bir 6-7 gün qaldım. O yaxşıdı, qadınlar vardı, yaralı, ölümcül vəziyyətdə onlar bizə anlattı ki, bizə də belə bir nüsubət göstərdilər. Bizim də çörpələrimizi, bizim də bütün ağ saqqallarımızı, ağ bəçəklərimizi bizlər də bu faciəni yaşatdı. Bu günə qədər xəbər yoxdur. Bu günə qədər də nə qədər adamdan xəbər yoxdur. Orda bizi çıxardılar bayrağı bütün nəsillər o hansı ki əsirlər ki ölümcül vəziyyətdəd idi. Bu bunlar ə, bizim qarşılığımızda ə, yanacaq, nəsə bir şey alıb dəyişirdilər ya onlar nəsillərindən bizim işlər tutmuş sağdamda onları qarşılığında dəyişdirmədilər deyindir. Bunlar qaytaranda da ə, sağlamadan vermədilər. Hansı ki ölümcüldü vəziyyətdə, qan itiribdi, qocadır. Bu gün sabah dünyanın dəyişəcək. Elə bir insanları bizi lazım bilməyib, bizim kimi insanları Dəyişir. bir otağa yığmışlar ki dəyişsinlər. Amma bizə dəyişmək məqsədləri olulu da Ona baxmayaraq da bizə elə bir işgəncələr yaşatdırdılar ki, həm də hətta qorxu yaraddılar ki, yevlaq Gəncəyə kimi keçin, ağlınız varsa baxıb biz, biz sizi buraxsaq, çıxsanız ölməsiz bu yaralardan. Azərbaycanı tək edəyin, biz hamsını zəbt edəyəcəyik, hamsını alacağıq, bərləyəcəyik. Çıxdılar bizə bir biz, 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 biz stadion var idi, balaca bir stadion futbol oynadılar. Orda məscid tiklərlə də məşğullaşmışdı Xocalda. Qərbi Azərbaycanlılar məscid tikləri də var idi. Əhməd adlı bir orada kişi var idi. Onun başını futbol meydançasında bir bütün təsəvvür edək ki, yaralı ölümcül vəziyyətdə, o stres yaşamış insanların gözünün qarşısında onun başını kəsdilər. Təsəvvür edin ki, baş partlayır, bir tərəfdə öz özünə ağzını asıbımı, bədən bir yanda çapaldı. Bizə də məcbur edirlər ki, baxın buna. Bu iş gənclərə verirlər, sonra birinin qal, qolunu qoyurlar, qapının arasında qırılırlar. Kəlbətindən dişini çəkildilər, çıxardılar. Onsuz da biz ölərik qalxan içində, yaralıyı, qocanı, yaşlıyı bilmirlər. Amma bu o, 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 o birsilərdən heç biz ayrılmırıq. O birsilərdən heç mənim xəbərim yoxdur. O birsilərə daha o, o tərəflərdə nə işgəncələr verirlər. Orda bir qonşumuz var idi, Mişraq adında olan idi, o da Qərbi Azərbaycandan, onun qolu yox idi, yolda bilmirəm, böyündə mermi partlanmışdı, nə iləmişdi, cavan oğlan idi. Baxın, yaraqçı, qol yoxdur, qan tökülür və belə şürələnir. Onu gətirdilər biz aramızdan sürüyə-sürüyə çıxardılar, götürdülər, apardılar. Digər qonşumuz var idi, Gürcistanlı idilər. O Gürcüstandan, əslən Gürcüstan tərəfindən, Gürcüstan Azərbaycanlılarıdırlar da. Rəhmətli kişinin adı Alxan idi. Oğlunun birinin adı Sabir, birinin adı Samir, anasının adı Fatimə. Onlar da bizlə bir yerdə idi Ermən əsirliyində. Həmin o ə, Sabirin Rabilin e, xəbər gəldi ki, e, çöldə dedilər yenə kimisə başını kəsdilər. Xəbər gəldi ki, bunların atasıdır başları kəsilib də. Həmin o kişinin e, bunun iki uşağı orda, anasını Suriyəyə-Suriyəyə götürdülər, apardılar. Hələ bu gün 30 il keçib, hələ də, də uşaq, onun anasından da xəbər yoxdur harda. Nədir o iki nəfər körpə uşaq vardı, onların özlərinə 6 yaş birindəydi, 7 yaş 7 yaş birindəydi balaca uşaqlarıdır. Onları onlar da bizlə bir yerdə idi. Sonra orda cəridlər pəncərəni açdılar fortuska balaca bir fortuska var idi oranı açdılar e, divarların tabanlarına atəş açdılar o divarlarda olan e, beton qırıqları belə triş gəliş gəli onlar Baya. o beton qırıqları to toz torpaq qum e, qaynar tökürürdü bizim üstümüzə oradan belə e, tüfəklə atırdılar atma atırdı at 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 O həmin o bizim bədənimizə dolan o çınqıllar, o beton qırıqları, qaynar ətimizi yandırırdı, ətin ifnət üstəran bunuyurdu. Bunlar bundan zövq alırdı. Biz orada verdikləri işkəncələrdən bunlar zövq alırdılar. Təsəvvür edin ayağım mənim yerəyə bilmirəm. Bu sağ ayağımdan qüllədə qälpədəyibdi, qran qumbaranın qapələrdəyib. Amma heç ayağa durmaq istəmir. Bundan çox bu bir ayaq mı ağrı verir? Dura da bilmirəm. Mən də məcbur edirlər ki, əlmə bir dənə belə bir əskin verirlər ki, orada bizim o öldürdüklərinin, eşəndə verdiklərinin qanlı zaddları koridorada töküb. Onu deyirlər sil təmizdə, buranı təmizdə. Mən heç özümü idarə eləyə bilmirəm. 14 yaşım var. Mən nə Ağlı sığmaz işgəncə, ağlı sığmaz işgəncələr verir. Həmin ki də evdə də mənim bələ. balaca qardaşım Əhməd var. Əhmədin doğum günü idi. 11 yaşı tamam olurdu 26-cı günü. Bu dedi ki, bəs gəldi mənim yanıma, mənə bir təsürbörmə elə bil balaca uşaqlarıq da. Bu Ermən gəldi ki, biz iki qardaş nəsa danışırıq. Ey dedik ki, nə danışırsınız orada? Nə e, dedik? Bəs bir gün mənim az günümdü, bəs belə bir fəcəə yaşadırsınız bizə, belə bir soyqırım yaşadırsınız bizə. Bəs bizi bir dəfə elə gözümüzə açandan ancaq ordan ora qovursuz, burdan bura qovursuz, elə hər yer zəbt edisiniz, hər şey bizimdir. Əgər siz yaxşı demirsiniz, Qarabağ bizimdir, torpaq bizimdir, Qərbi Azərbaycan bizimdir. Amma bunlar hamısı bizim olaraq siz deyirsinizsə bizimdir. Deyirsiniz. Siz əgər torpaq lazımdırsa, yaxşıdır. Zəbt edə bilərsiz, hamısınız da xoçanınız da. Bizi burda niyə əzirsiz? Niyə bizi öldürürsüz burada? Əbdicə sən nə dildə oğlansan? Sən neçə yaşın var? dedi 11 yaşım tamam var. dedi sən hədiyyə eləyəciz. Bütün əsrlərin gözü qarşısında 11 yaşında uşağın əlinin içini avtomatın ilə yandırdılar, atəş aşdırdılar. Təsəvvür edin uşağın əli şişdi, binanlıq, nə boyutta, paramparça. Bu acdan uşaq başını gözünü çırpır ora bura belə çırpınır. Bunlar bunu tutdular, baxmayaraq ki bu cür acı verib, uşaq ağzı çəkir. Özləri üçün peçinin üstündə çay dəmləyib içirdilər, qaynar dəmli çay başladılar töyütlər uşağın əlinə, daha da acı olsun, daha da acı versin. 1-6-7 gün ərzində orada biz siz e, e, belə ağla sığmayan, danışmağa belə cəsarətimsə məbəğlincində də onları bizə elə bir işgəncələr verdilər bir həftəsı orada qaldıqdan sonra bizi gətirlə çıxarddılar bayrağa həmin o kamerada olduqlarımızna əlavə başqa yerdənə gətirdilər. Orda Qaradağdan olan əsirlər də var idi. 80 nəfər ölümcül vəziyyətdə olan Azərbaycanlını çıxarddılar bayrağa bayrağa çıxanda yenə həmin kimi girəndə bizi necə qarşılamışdılar? Əskər ancaq məatı. Orda da yenə daşla, kəsəklə, təqqirlə, söyüşləmiz. Bizim indirdilə bir dənə köhnə bir pazeykarı avtobusa gətirdilər Ağdamın əskərlərinin arasında. Bizim Allah ruhunu şad eləsin. Milli qəhrəmanımız Allahverdiy Bağrovun döyüşçüləri ermənlər tərəfindən bir qara dərlı zəncir öldürmüşdülər. Həmin o zəncirin meydanın qarşısında 80 nəfər azərbaycanlını dəyişdilər. Gəldik Ağdamə, Ağdamda elə xəstəxanaya təciz çatmışdıq. Orada alazan atdılar. Qaldıq ki, yenə orada xəstəxananın içində bir nən müsbətlə bizi götürdülər, gəldilər Ağdam dəmir yol vağzalında, orada bir poezdə qəsb də yaranmışdı. O hospitalda bizim yaralarımıza tibbi yardımlar göstərdilər, sağ olsun. Allah təala ruhunu şad eləsin ki, bizim video operatorlarımız indidə dünyasını dəyişənlər var o zaman içində. Rəhmətli milli qəhrəmanımız Cingiz Mustafa yedisi Seydağa mövsümlüdür və digər operatorlar hamısı da də yardımla. Həmin ki devirdə bizim mən bu günkü gündə bu danışdıqlarımı həmin ki devirdə yaxşı ki lentə alıbdı. Bu günlərim o qızıl fondda o lentlər hamısı var bizim bu gördüklərimizi, həmin ki anı olduğu kimi gəl burda danışmışıq. Düz 2 8-ci ləqədər e, mənim atamla, qardaşlarımla heç bir xəbərimiz yox idi. Mənnə əsirlikdə bir yerdə olan insanlar var idi. Məsəl üçün, bu məsələn bu Durdana Ağayevə yaxınçı. Bəli, bəli, bəli. bəli, bəli mən tanıyıram. Bu Durdana Ağayevlə mən bir yerdə əsirlikdə oldum. Onu bizim gözümüzün qabağında ona nə qədər işgəncələr verdilər, çox xanım da Svyazda si olduğuna görə, bəli, bunlar elə bildilər ki, rabitəçilər elə bildilər ki, bizim bir güclü bir ordumuz var, nəyimiz var. Bəli, amma bunlar elə bildilər, bunda bir sirzdar var, ona da bir az çox işgəncələr verdilər. Bəli. 1980-ci ildə bizim e, hörmətli Heydər Əliyev fondu vice prezident Leyla Həməliyeva Xocalı Adalət Başlığı altında kampaniya başladı. Bütün biz Xocalılarla, bütün biz bu fəcianı yaşamış insanlarla bərabər öz ailəsinin fəcizəsi kimi bütün dünyaya çatdırdı. Bütün dünyada Xocalı Xocalı Adalət Başlığı altında tədbirlər keçirildi. Leyla xanımın təşəbbüsündən sənədli filmlər də çəkildi. Həmin o sənədli filmlərdə canlı xəbərlərin həmin 2008-ci ilə qədər heç bir yerdə efirə yetməyən kadrlarından bizə məlum oldu ki, mənim orda aparı və atamla qardaşlarımın Erməni məzarüsdə başlarını kəsmə bütünə kimi onların nə bizə nəşi verilməyib, nə harda basdırdıq onu bilmirik. Xocalının 30 illiyi idi bu günlərim. Keçmiş illərə baxanda bu gün biz bir balaca fərqlilik. Əvvəllər mən danışa bilmədim, təbi, boğulurdum, sıxılırdım. Amma bu günlərim mən belə ürəklə danışıram ki, cənab Əliyev komandanımızın rəhbərliyi altında Azərbaycan ordusu, Azərbaycanımızın qüdrətli ordusu bizim şəhidlərimizin qisasını aldı. Bizim torpaqlarımızı geri qaytardı. Dün. Bizim şəhidlərimizin onların uyduğu torpaqları Erməni əsə indən azad elədi. Mənim nə bir uşaqlığım olmuyor, nə bir oyuncağım olmuyor, nə bir O dövür insanlar hər şeyi şey itirdi. Təşəkkür eləyirəm. Yəni siz düzdür, bu 30 ildə yaşananları, bütün əslində o fevralın 26-sında yaşadıqlarınızı çox qısa zamanda əslində sıxdırmaq da mümkün deyil. O hisslər elə bir hisslərdi ki, bunu danışmaqla yaşadıqlarınızı ifadə etmək çox çətindi. Amma qeyd etdiyiniz məsələ çox doğru idi ki, biz bu 30 il ərzində dövlət olaraq lazım işlər tədbirlər də görüldü. Biz diplomatik uğurda qazandıq. Biz bizə edilən o haqsızlığı, o faciəni yaşadanların əməllərini dünyaya göstərə bilərik bu günlərim. Bunun üçün də bəli dövlətimizə təşəkkür edirəm və mən sizə də minnətdaram gəldiyiniz üçün, bu xatirələri bizimlə bizlərlə bölüşdüyünüz üçün bu tarixdir. Bu bizim ağrılı, acılı, unudulmayan və bizim üçün deyərdim ki, dərs olan bir tarixdir ki, biz bunu heç vaxt unutmamalıyıq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Sizə də təşəkkür edirəm. Studiyamıza gəldiyinizə görə çox soğum. sağ olun. Minnətdaram diqqətinizə görə. Sağ olun.